Müştərilərinin yaxın və qənaətli qonşusu olan Oba Marketlər şəbəkəsində 17 fevral tarifində yeni endirim kampaniyası başlayır. Oba Marketlər şəbəkəsi Obamızda Bayramdı adlı yeni endirim kampaniyası ilə müştərilərinə baharın gəlişini müjdəliyir. Sabahdan başlayan və martın 3-ünə dək davam edəcək endirim aksiyası çərçivəsində 1 litr 800 ml Zatiya günə baxan yağı 6 manat 39 qəpiyə, 800 qramlıq bizim süfrə mayonezi 4 manat 95 qəpiyə, 1 litrli Zalatoy Krayqar qıdalı yağı 4 manat 49 qəpiyə, 500 qramlıq Semeni ət konservası 3 manat 19 qəpiyə, 950 ml moy meyvə şirəsi çirkin, çeşidləri isə cəmi 1 manat 39 qəpiyə təklif edilir. Bundan başqa 5 kilogramlıq Tide yuyucu toz çeşidlərini 13 manat 99 qəpiyə, 500 ml-li Restorex şampun paketini 5 manat 49 qəpiyə, 90 qramlıq duru sabun paketini 2 manat 69 qəpiyə, 1 litrli klar ağardıcısını isə cəmi 75 qəpiyə əldə etmək olar. Əlavə olaraq 17-23 fevral tarixlərində 5 kilogramlıq Masliona spirit yağının 1 kilogramı 5 manat 39 qəpiyə, Siyazən dondurulmuş toyuğun kilogramı 4 manat 89 qəpiyə, 400 qramlıq Çerkizova və klassik servalat kalbasasının ikisi birlikdə 6 manat 99 qəpiyə, 1 kilogramlıq Zivrenski motivi spirit yağı 5 manat 59 qəpiyə, 1 litrli Milla südü isə cəmi 1 manat 95 qəpiyə təklif edilir. 16-19 fevral tarixlərində isə alma və soğanın kilogramı 99 qəpiyə əldə etmək olar. Qənaətin məkanı Obamızın ünvanı.